Mənim sualıma cevap verin. Sizin geldiniz neçə müddətdə iddia edir ki, mən 350 min manatdan imtina eləmişəm. Hər nə də o 350 min manat ki, ondan imtina eləyim. Nədən imtina eləyim? O 350 manatı yerini mənə də deyin. Görüm, harada da yedim, kitabım gətirim, gəlim o 350 manat. Bu nə 350 manat? 350 min manat. Hə, 350 min manat. Bəli. Hanı o 350 min manat? Mən nə bilim, o deyir. Desin də, desin deyir, dalında da dursun, desin ki, 350 manata bab budur. Aha. Hə, mən ömrüm boyu 350... Nədən imtina eləyib ki, deyir, mən imtina elədim ondan da ki, qaynanam uşaqlarımı saxlamaq üçün. O dediklərini deyirəm, ha. Bax. Biz onun tərəfində məhkəməylə, yoxdur, bu işlər hamısı məhkəmə ilə həll olunub. Aha. Məhkəmədə də dövlət uşaqları qanunla, qayda ilə, şükür Allaha, bizim gözəl dövlətimiz var, gözəl qanunlarımız var. Kimliyindən asılı olmayaraq hər bir kəsin hüququnu qorumağa Bəli. Bizim gözəl dövlətimiz var, gözəl qanunlarımız var. Bəli. Şükür Allaha. Mən arxayınam. Mən bunu arxayınam ki, yəni... Bəli, qanunu bu da sevinir ki, hə, utdum. Utdum, ayıb olam. Qanunu olaraq hər bir dövlətdə uşaqları anaya verirlər. Bəli. Əgər uşaqları anaya verdilər, əgər uşaqların istəyi yoxsa məcbur, heç dövlət də uşaqları apara bilməz. Çünki körpə deyirlər, bunlar böyük-böyük uşaqlardır. Özləri bilərlər, ananın yanında qalırlar, atanın yanında qalırlar. Uşaqlar əgər istəyirlərsə, mən dəfələrlə uşaqlara demişəm. Ki, istəyirsinizsə, gedin anavızla. Ana gecə-gündüz bunların beynini doldurur ki, mənim gücüm yoxdur sizi saxlamağa, sizin burada lüks həyatınız var, mən sizi, o güc yoxdur məndə. Yəni, mən elə saxlaya bilməyəcəm sizi. Uşaqların beynini zəhərləyir. Yəni, mən dəfələrlə demişəm, buradan da deyirəm, gəlsin uşaqlarını aparsın. Mətəhət xanım, bəlkə bir radiyyət edəsiniz bu verilişdən sonra gəlib aparsın. İmkan var da, imkan ver, mən qoy sözlərimi deyim. Mən artıq yorulmuşam. Mən, bu mənə çox sağ oludur ki, mən səni boşanmısan, getmisən. Demirdin, azadlıq istəyirəm, sərbəstlik istəyirəm, demirdin. Allah, bu sənə azadlıq. Səni evdən qovmayıblar, səni biz boşamamışıq, evdən çıxartmamışıq. Nə qədər mən gedib yalvarmışam. Bütün bunun... Şahidlər də var. Şahidlər də var. Ayağına getmişəm, yalvarmışam, bizdən qaçıb, demişəm, onu yola gətirin. Qoy bunun evi dağılmasın, oğlum özü dəfələrlə, sənin gəl bu taşı tök ətəyindən. Deyib ki, ailə mənlik deyil, həməşə oğluma bu sözləri deyirdi, deyirdi, gez öz həyatını yaşa, səslər var, hamısı bu birinci məhkəməni biz utduq, səslər hamısı məhkəmədə var, təsdiqini tapıb, ona görə birinci məktəbədə biz utduq, uşaqları bizə verdilər. Amma ikinci məhkəmədə, bilmirəm, düzgün baxılmadı, uşaqları verdilər buna, verdilər lab yaxşı, əla, çox gözəl. Axırda... Hə, uşaqları dövlət sənə verdi, düzdü, gəldin özün axırda dedin ki, özləri ər-arvat oturdular, anlaşma elədilər ki, mən uşaqları... Anlaşma sazişi bağladılar. Anlaşma sazişi bağladılar, mən uşaqları razıyam ki, sizdə qalsın, atasının və nənəsinin himayəsində qalsın. Mən də alimentdən imtina eləyirəm, siz də alimentdən imtina eləyin. Çünki axı bizdə qalır, biz ondan aliment tələb bilirsiniz də. Bilirəm. Ana da aliment verməlidir. Bəs ona görə nəsə aldı mı sizdən? Bir dəqiqə gözdə qoy, mən fikrimi tamamlayım. Buyur.